axşamda musiqiyə doyacaqsınız. Əsil əyləncənin, səmimi söhbətlərin tək ünvanı olan hər axşamda bu axşam da qonaqlıq aralayıq. İranın Muğan məntəqəsinin ən böyük şəhəri olan Parsabaddan hər axşama qonaq gələn var. İran el şənliklərinin ən məşhur siması. 20 ildir ki, öz ifaları ilə sevilən Humayun Araz qonağımız olacaq. Salam yetir zansaran canlarım, yaxınlara dostu mehribanlarım. Musiqidə sərhəd yoxdur deyən müğənninin repertuarında Azərbaycan xalq və bəstəkar mahnıları ilə yanaşı Türk, Rus estradasından da mahnılar yer alır. Bütün səmimiyyəti ilə hər axşama təşrif buyuran Humayun bəy xoş gəlib, səfalar gətirib. Bu axşam əsl musiqi keyfi yaşayacaqsınız. Həzin səsi, insanı duyğulandıran xoş avazı ilə bəyənilən ifaçılarımızdan olan Tural Ağayev də bizimlə olacaq. Xoşa gəz, yığardıq biz mən öşələm. Bir çoxlarının Tural Ağdamlı kimi tanıdığı müğənni səsindəki kövrəkliyin səbəbini açıqlayacaq. Dedi axı, bu axşam hər axşamda səslənən mahnılardan zövq alacaqsınız. İllərini bu sənətə həsr etmiş, muğam ustadlarımızdan dərs almış xanəndəmiz və bugün bu sənətin sirlərini öyrədən Mir Məmməd Mircavadov da oxuyacağı muğamı ilə, xoş səsi ilə əsl istirahət axşamı yaşadacaq. Cənnətimiz var, aman, aman, aman. Həm dincəlmək, həm də üstəlik yarışıb qazanmaq üçün hər axşam başladı. Ay, bravo! Thank you.
gözlerine, vuruldum sözlerine. Özüm özüne kurban, gözlerin gözlerine. Edalıyar, miskinliyar, onu bırak bana gel, olur mu yar? İki sevda çekenlerin cezası var, ay aman. İki sevda çekenlerin cezası var ya. Neşim baktın dereye, dereye bak dereye. Neşim baktın dereye, babamın ay parası yok. Beni evlendirmeye, dalıyar, miskinli yar. Onu bırak bana gel, olur mu yar? İki sevda çekenlerin cezası var, ay aman. İki sevda çekenlerin cezası var. İki sevda çekenlerin cezası var. Bravo, alkışlar rica edik. Ya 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 ya, Azer Demirik, Mir Mehmet Mircavadov, değerli xanəndəmizə bir alkışlar rica edəcəyəm. Gürültülü alkışlar. Və eyni zamanda parda ifa etdiyi Azərbaycan Dövlət Mədəniyyət və Gənclər Universitetinin müəllimi Ramin Rızayevə bir alqışlar rica edəcəyib. Və gözəl sənətkarımız burada əyləşib. Azərbaycan Milli Konservatoriyasının professoru Abbasqulu Nəcəbzadə. Xoş gördük sizi, hər biriniz ürəkdən salamlayırıq. Şərəf verdiniz və inşallah ki, verilişimizdə də qonaq qismində sizi dəvət etmək niyyətindəyik Allahın izni ilə. Bir də axşamınız xeyir olsun deyirəm və dəyərli xanəndəmizi o kürsüyə dəvət edəcəyəm. Buyurun, rica edirəm. Gəlin, əyləşin. Bir daha xoş gəlmişsiniz, safa gətirmişsiniz. Əyləşin, rica edirəm, müəllim. Sizi görməyimizə çox şadıq və bugün çox maraqlı bir axşam yaşayacaq. Çünki çox maraqlı ifaçılarımız var, maraqlı qonaqlarımız var bugün burada. Müxtəlif səbkidə mahnılar olacaq, janrda mahnılar olacaq. Və bilmək istəyirəm ki, haralardaydınız? Axır ki, gəldiniz bizim verilişə də bir çıxdınız. Yasamalda. Yasamalda. Nə gözəl, nə gözəl. Sizi görməyimizə çox şadır. Çox sağ olun. Allah sizi var eləsin. Var olasınız. Və həqiqətən də çox gözəl ifanızı da dinlədim. Və inanıram ki, tamaşaçılarımız da, sizi izləyənlər də çox gözəl zövq aldılar. Əhval ruhiyyəniz maşallah, yaxşıdır. Həm də olsun. Həm də olsun. Orucudan sonra lap belədir. Lap gözəl, lap gözəl. Arzum budur ki, hər zaman əhval ruhiyyəniz yüksək olsun ki, siz də öz əhval ruhiyyənizlə bizlərə o əhval ruhiyyənizi ötürəsiniz. Neçə ildir bax bu sənətin yolunda külük vurursunuz? Buyurun. 76-dan üzü bu yana. Ay maşallah. Neçə yaş idi? Neçə yaşınız var idi onda 76-cı ildə? Mən 3 yaşım var idi. Onda uşaq olardım. Mənim 3 yaşım var idi. Əskərdən gələndən sonra. Aha, əskərdən gələndən sonra. Hələ Həc babanın ətrafında dolanırdım, hələ öyrənirdim ondan, hələ bağda olanda. Nə gözəl, nə gözəl, nə gözəl, nə gözəl. Hələ heç oxumurdum onda Asa Zeynalıda. Çox gözəl. Gəlin tələsməyə danışmağa, bütün sirləri açmayaq. Nə qədər ki, bizi intizarda qoymuşsunuz gəlişinizdə. Elə tamaşaçın da çıxmışsa, bir 5-10 dəqiqə intizarda qoymuş. Bütün sirləri açmayaq. Bir də axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. Hər birinizi mən Azər axşam, hər axşamda salamlayıram. Və dəyərli auditoriyamı da salamlayıram ürəkdən. Xoş gördük, xoş gördük, xoş gördük. Bugün qonağımız da var bizim. İrandan təşrif buyuran qonağımız da salamlayacaq. Efrimizdə qonaq qismində görəcəksiniz. Və dəyərli tamaşaçılar, bilirəm ki, hədiyə qazanmaq da sizsiniz. Çünki hədiyələrimiz, bax, burada qalıb. Biletimiz var. Ayın 22-si, 23-i, 24-ü baş tutacaq. Bədii gimnastika üzrə Dünya Kuboku. Bax belə, bu fürsəti əldən verməyə dəyməz. Və mən istəyirəm ki, dərhal isti-isti sizə sualı səsləndirəm. Siz də doğru cavab verərək oyunumuzda iştirakçı olasınız. Sual belədir. Birinci sualımız belədir. Diqqətlə qulaq asırıq. Yalçın Rızazadənin, böyük sənətkarımızın ifa etdiyi Dədə Qorqud bədii filmindən İncə Bellim mahnısının bəstəkarı kimdir? 497-46-25-ə zəng edəcəksiniz. Və dəyərli hər axşam ansamblını ürəkdən alqışlayırıq. Xoş gördük. Zöhrə qardaşım başda olmaqla hamını ürəkdən salamlayıram. Xoş gəlmişsiniz deyirəm. Və bəli,
Dəyərli tamaşaçılarımız, daha bir qonağımız var, onu dəvət eləmək istəyirəm. Və ondan sonra yenə bir qonağımız var, bilirsiniz ki, söylədim bayaq. Və bugün doğrudan da çox maraqlı bir veriliş olmalıdır. Elə isə bizimlə bərabər olun, ayrılmayın və inanıram ki, elə bizimlə bərabərsiz ayrılmaq da fikriniz yoxdur. Qarşılayaq müğənni Tural Ağayev. Kimi, izin ver koy donanım başına pervane kimi, samcılım kelle
bravo. Təşəkkürlərimizi bildirik, Tural. Xoş gəlmişsən, xoş gəlmişsən, Tural, xoş gəlmişsən. Xoş gəldin, səfa gətirdin verilişimizə. Keyf əhval necədir, Tural? Allaha çox şükür, Allah razı olsun, minnətdaram, təşəkkür edirik. Hər şey yaxşıdır. Toylar başlayıb, yoxsa artıq var dəvətlər toya, yoxsa hələ gözləyirik? Başlayıb inşallah, yavaş-yavaş. Yavaş-yavaş. Yəni, nəyə görə deyirəm? Oruçluq təzə çıxıb hələ, oruçluq əmrəmiz zamanımız təzə çıxıb. Həzin mahnılar ifadəsi kimi tanırıq səni və ona görə dedim ki, toylarda yəni, ən çox həzin mahnı ifa olunmurdu, daha çox şux mahnılar ifa olunur, amma maşallah. Artıq elə birinci çıxışda sualımıza cavab verdin ki, onu da bacarıram. Niyə də bacarmayım? Bir daha salamlayıram və istəyirəm ki, hələzda gəlin, əyləşin. Bir balcı məsələ var, yer dəmi almaq məsələsi. Bir balcı yer dəmi alın, mən də deyəcək sözlərim var vacib, onları söylüyüm. Sonra bir qonağımız var, onu da təbii ki, mən bura dəvət edəcəyəm. ATV Plus. Bəli, bəli. Hər bir insan dünyanı gəzmək istəyir, amma hər birimizin dünyanı gəzməyə imkanımız yoxdur. Bunun üçün nə etmək lazımdır? Dünyanı evimizə gətirməliyik. Necə? ATV Plus-da. 40 manata CI modul alırsınız və yaxud 60 manata receiver, sonra ayda cəmi cümlə tanı 10 manat ödəməklə 18-i HD olan 100 xarici və 12 yerli televiziya evinizə gələcək. Plus-larla dolu ATV Plus-u seçin və bütün dünya evinizə gəlsin. Təşəkkürlər ATV Plus, minnətdarıq, çox sağ ol. Və bir də ki, bilirsiniz ki, www.youtube.com ATV-nin öz rəsmi YouTube saytı var. Bu sayta daxil olaraq siz ATV-də izləyə bilmədiyiniz və yaxud təkrar izləmək istədiyiniz verilişləri izləmək imkanı əldə edəcəksiniz. Və indi isə təbii ki, bizim dəyərli sponsorlarımız. Səyşəm sənəyə, fərman mən olum. Aşık seneye, divanen olur. Sen şan seneye, pervanen olur. Aşık seneye, divanen olur. Deryan seneye, koyuncun olur. Süzülür kalbine, sevincin olur. Sabah seneye, kervanın olur. Dolanın başına, mehmanın olur. Sen şan seneye, pervanen olur. Aşık seneye. Təşəkkürlərimizi bildirin, çox sağ ol, minnətdarıq, alqışlayırıq, alqışlayırıq həqiqətən də, uğurlar sənə də. Və indi isə tamaşaçımız var, telefon xəttində, alo deyirəm, alo. Alo. Bəli. Axşamınız da xeyir olsun. Aqibətiniz də xeyir olsun. Siz Azər müəllim. Təşəkkürlər, siz necəsiniz? Qonaqları da çox sağ olun, qonaqları da salamlayırıq. Çox sağ olun, minnətdarıq, Allah razı olsun. Çox saxınlı kanalda hər axşam verilişini hər gün izləyib, həftə isə 5 gün izləyib, istirahət edirik. Nə gözəl, nə xoş bizə, təşəkkürlərimizi bildiririk və istəyirik yerə izləmişkən, həm də hədiyə qazanaraq izləyəsiniz. Nətər baxırsınız bu məsələ, yaxşı da? İnşallah. İnşallah, amma gərək suala cavab verək. Sual belə idi. Yalçın Rızazadənin ifa etdiyi Dədə Qorqud bədii filmindəki İncəvelli mahnısının bəstəkarı kimdir? Emin Sabitoğlu. Bəli, tamamilə doğru cavab verdiniz. Və indi isə hədiyəni qazana bilərik. Əgər siz doğru xətlə getsəniz, evdə kömək eləyən varsa, yoxsa tək qalmışsınız? Ailə üzvlərim. Ailə üzvləriniz sizə kömək eləyəcəklər. Ümumiyyətlə, hansısa bir işdə kömək eləyiblər bura qədər? Bəli. Deməli, belə bir məqam var ki, kömək ediblər. Artıq onlara etibar etmək olar. Eləmi? Bəli. Elə isə onda başlayaq. 1, 2, 3 yoxsa 4. Hansından başlayaq? Birinci xanadan başlayaq. Birinci xanadan başlayaq. Böyük məmləkə, niyə də başlamayaq? Birinci olmaq hər kəsin arzusudur. Amma birinci ola bilirikmi? Bu ərdən düşündürür. Birinci xanaya addımlayıram. Buyurun. 1. Yaşıldır. 5 yoxsa 6? 5 olsun deyirlər evdəkilər. Evdəkilər deyirlər 5 olsa. Çünki özləri, çünki bir dəfə məktəbdə 5 alanlardır, yoxsa 5 almayanlardır mənim kimi? Əlbəttə, kiçik oğlum əlaçıdır. Maşallah, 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 maşallah. Və indi isə 5-ci xanaya addımlayırıq. Buyurun, 5. 9 yoxsa 10? 10 da qonaqlardan... Kömək istəyərdim, Azər müəllim. Qonaqlardan, hələ gəlməyib, ey hamısı, gələrlər, valla, danışmışıq, gələcəklər. Ha, yox, gəliblər, buradadırlar, bəli. Həm əlim, nə deyirsiniz, kömək eləmək iqtidarındasınız, 9 yoxsa 10? Mikrofonu rica edirəm. 10 yaxşı olar, deyirsiniz. Buyurun, Azər müəllim. 10 olsun, müəllim deyir 10 olsun. Buyurun.
buyurun. Hə, mən buyurmalı dedim. Mən kimə deyirəm buyurun? Hə, mən 10-cu xanaya buyururam. Buyurdum 10 yaşıl. Buyursun bizim bəli, Tural qardaşımıza kömək eləsin bizə. Mikrofonu götür. 13, 14, 15. Vallahi əslində mən istəməzdim ki, iştirakımız hədiyyəsiz keçsin. Sən yəni artıq ürəyimə damıb ki, xeyr, sən dediyində qırmızı olacaq və hədiyyə qazanmayacaq, elə? Xeyr, xeyr. Əstəğfurullah. Rahat ol, möhkəm ol. Hə. 13, 14, 15. Vallahi deyirlər, əslində 13 rəqəmi nəsə rəqəmdir. Aha. Hər şeyin düzünü Allah bilir. Məncə 13 olsa. 13 olsa, yəni siz 13-ü seçirsinizmi? Deyirəm, seçirsiniz 13-ü. Diqqətli olun, mən 13-cü xanaya addımlayıram. Da indi qırmızı çıxsa, bilirsiniz ki, 13 hər deyəndə insanı güldürən rəqəm olmadığı üçün 13-ü addımlayırıq. Yaşıl! Nə gözəl, nə gözəl. İndi isə qonaqlarımız artıq dediyim 17-18 özümüz oynamalıyıq. İndi ən çətin anlar qalıb, onu da alev üzvlərim kömək etmir. Necə yəni etmir? Axşam yemək verməyin. Çətin xanalar qalıbdır. Axşam yemək pişirəndə yemək verməyin, ac qalsınlar. Bəli, Azər bəllim. O da yəqin indi iştirakçılarımız kömək etsin. Yox, özümüz oynayırıq. Özümüz oynayaq. İştirakçılarımızı həyəcanlandırmaq. O çox həyəcan keçirirlər. Bilmirlər, qırmızıdır, yaşıldır. Sonra pis ola bilərlər. Qırmızı çıxar, birdən yaxşı olmaz. 17-18, özünüz deyin. Demək, biri yaşıldı Azər müəllim, biri qırmızı. Dəqiq, dəqiq. Biri yaşıldı, biri qırmızı. Sağ tərəf yaxşıdır, sol tərəf bilmişsiniz Azər müəllim. Sağ tərəfdə boşluqdur, heç nə yoxdur. Sol tərəfdən olsun. Bəli, biri önümüzdədir, biri soldadır. Sol olsun. Olsun. Ürəyimizə yaxın tərəfi seçirik. 18-i seçdik və 18-ə addımlayırıq. Buyurun, 18, yaşıl. 21, 22 yoxsa 23. İndi sağımız da, solumuz da rəqəmlərlə doludur. Hansını seçirsiniz? 21, 22 yoxsa 23? Yəqin ki, burada Azər müəllim neçə qırmızı, neçə yaşıl var? Burada dəqiq deyə bilərəm neçə qırmızı var. 2 qırmızı, 1 yaşıl var. Çox çətindir, həqiqətən çox çətindir. Üçündən ikisi yaşıl olanda yenə ümid verici olur, amma ikisi qırmızı olanda... 22... Olsun Azər müəllim. Görürsünüz. İkisi qırmızı olanda çox çətin olur seçim. 22 eləmi? Fikirləşdiniz ki, qırmızılar yandadır, yaşlı ortada qalıb, eləmi? Ürəklə demirəm ancaq. Belə də. Ürəklə demirsiniz. Mən də ürəksiz addımlayacağım onsuz görə. Ürəksiz. Sanki istəmirəm, amma məcbur eləyirlər. Addımlayım. Addımlayım. Qırmızı. Mən də ürəksiz addımladım, xanım, görürsünüz. Neynim, canım neynim, gözüm neynim, neynim, mənim neynim, neynim. Canım neynim, gözüm neynim, neynim, mənim neynim. Eyb yox, üzülməyin, çox rica edirəm. Bu bir oyundur, yenə zəng edib iştirakçı ola bilərsiniz. Və ikinci sual belədir. Bəxt Üzüyü filmində alverçi Məsmə rolunu kim canlandırmışdı? 497-46-25-ə zəng edəcəksiniz. Və indi isə, bəli, İrandan gələn qonağımızı dəvət etməyə hazırıq. Və İranlı qonağımız Parsabad şəhərindən bizlərə təşrif buyurub. Qarşılayaq Humayun Araz alqışlarla. Gözəl Muğana dostlarım gedəndə
Gülər üzlü bu şəhəri tərk edən də Vətənimizin ağazlı qar yolunda Gözüm qalandan azlı yar yolunda Salam yetir zansaran canlaram Yaxınlara dostu mehribanlaram Salam yetir zanlan əziz canlaram Canı candan ayrı sanmayanlara Salam yetir zansaran canlaram Yaxınlara dostu mehribanlaram Salam yetir zanlan əziz canlaram Canı candan ayrı sanmayanlara Sənlən ayrı hər nə kesin, boş kesin Denən bu qürbət nəfəsini alıb Ağırdır həsrət ürəyimdə qalıb Denən aman bu ayrılıqdan aman Unutmayıb səni balan heç zaman Denən bir quş qərib yerdə tordadır Hər yerdə olsam ürəyim oradadır Salam yetir can sanran canlaram Yaxınlara dostu mehribanlaram Salam yetir canlan əziz canlaram Canı candan ayrı salmayanlaram Gülər üzlü bu şəhəri tərk edəndə Yularımızın ağazlı qar yolunda Gözüm qalandan azlı yar yolunda Salam yetir can çağıran canlara Gərdənə heyran Bakı ceyranlara Salam yetir parsabada gelməyə Bəlkə tanışlı vətənim verməyə Salam yetir can çağıran canlara Gərdənə heyran Bakı ceyranlara Salam yetir Ərdəbilə Təbrizə Bəlkə tanışlı vətənim verməyə Salam yetir can çağıran canlara Yaxınlara dostu mehribanlara Salam yetir canlan əziz canlara Canı candan ayrı sanmayanlara Salam yetir can çağıran canlara Yaxınlara dostu mehribanlara Salam yetir canlan əziz canlara Canı candan ayrı sanmayanlara Əhsən, xoş gəlmişsən qardaşım, əyləş, xoş gəlmişsən. Buradan bütün həmvətənlərimizi salamlayırıq, ürəkdən salamlayırıq, hər kəsə salam olsun deyirik və dünyanın bir çox yerində Azərbaycan vətəndaşları yaşayır, hər birinə can sağlığı arzu edirik və biz hər birinizdə fəxr edirik və arzumuz budur ki, siz hər zaman Azərbaycanın adını uca tutasınız. İnşallah, amin deyirəm. Və bəli, hər üç qonağımız artıq gəldi, əyləşdilər və Pirsavad şəhərində Parsabad şəhərində doğulmusunuz, böyümüsünüz və 20 ildir maşallah artıq bu sənətdəsiniz. Özün maşallah belə cavan görsən sən. Nə vaxt bu 20 ili haqladın sən? Çox sağ olun Azər müəllim. Mən də salamlayıram bütün ataları, bütün anaları, bütün böyüklərimizi. Çox şadam. Bütün İranlı əzizlərimizi, həmvətənləri salamlayıram, izləyənləri, hər kəsə. Bir şey deyim ki, Azər müəllim, Məni atam yəni uşaq olanda bu boydana, haradasa 5-6 yaşım var, mən Bozat Nəbinin mahnısı ilə yəni çıxmışam, uşaq idim, yəni xaric edirlər atama, çətin yadıma gəlir, evdən afarlar, tək bir dənə mahnı oxusun, gətirək, humayını, bir toyda. Bir dənə oxuyurdum, cəmaat köynəyimi Allah'ın da olsun bir dəfə yadıma gəlir, cırdılar, atam bir tərəfə çəkirdi, tanışlar, qohumlar bir tərəfə çəkir, bir dənə də oxusun. Ona görə, Bozat mahnı, Bozat səni, Nəbin, bəli. Bəlkə bir balaca biz avazınla bir xatırlama eləyək.
o yaşa qayıdaq. Bir 16 il sənət baxımından 16 il geri dönək. Baxmayın da 30-u keçib yaşım. Ha, yox, maşallah. Nə var? Nə yaşın var? Ha, keçib, 30-u keçib. Nə yaşın var? Uzağı 30 yaşı keçmisən də. Mən də belə baxıram ki, sənədim uzağı 30. Mən də 20 yaşı təzə keçmişəm. Burada nə var ki? Bəli. Uşaq, bəli. Hə. Verin mikrofonu, xahiş edirəm. Verin bir, o çox gözəl bir mahnıdır. Və görək necə oxumusan ki, o köynəyi indiyə qədər qaytarmırlar. Pansayat səni sərt eylədəm xarş edirik. Ay maşallah. Ay maşallah. Ay maşallah. Və efir vasitəsilə mən buradan bu qardaşımızın 5-6 yaşında köynəyini götürən insandan xarş edirəm ki, o köynəyi qaytarın. Qaytarın o köynəyi. Gəşək. Çox gözəl. Həqiqətən də çox gözəl bir ifa. Allah razı olsun. Və belə bir sual verəcəyəm. Mirməhəmməd müəllim, belə hadisələrlə tez-tez mi rastlaşmışsınız ki, toyda bir ifa edib və onun köynəyini alıblar əlindən? Mikrofona xarş edin. Yəni, qoymayıblar getməyə ki, bir doxu. Yox, bizdə başqa cür olub. Bizdə başqa cür. Sizdə necə olub? Deyim. Deyin, deyin, deyin. Maraqlıdır bizdə. Xırdalanda Valeh Rəhimovla, Tarçalan Valeh ilə toydaydıq. Həcbubağın təzə bir təsnif oxudu. Sona xanım, çıx heyvana, indi oxuyacam Allah qoysa onu burada. İnşallah. Mən bunu oxuyuram, bir də gördüm toyxana durur. Bir də gördüm bir nəfər səndəliyə üstümə gəlir. Aha. Dedim, ola bu nə istəyir məndən görürsən? Qutarmışıq təsnifi filanım oğlan. Dala gedir qabağa gəlirib da. Əhvalı yaxşıdır. Bir də gördüm Hüseynağı Sərpay var, Allah ona can sağlığı versin. Qeyddi ki, ya Seyid, fikir vermə ona. Anasının adı Sonoxanımdır, oturub eyvanda orada çay içir. Başıma belə Tural qardaşıma indi istəyirəm soruşam. Bax, dedi ki, 5-6 yaşlarında və getdim, ifa etdim, ondan sonra bəyənildim və bəyənmədə gəlib ona çıxardı ki, insan artıq bu sənətdə özünü görməyə başlayır ki, yəni məndə bu alındı. Tural qardaşım da necə xatırlayır ilk çıxışını? Hansı mahnını ifa edib ki və kim tərəfindən söylənib ki, Tural balamız ya oğlumuz geçsin, bu sənətin sahibi olsun? Valla, mən bu etirafı hər yerdə eləmişəm. İndi də istəyirəm ki, ekran qarşısında əyləşən izləyicilərimiz, yəni Azərbaycan xalqı bilsin. Mən bu sənətə ilk addımlarımda bir marşrut var idi, orada işləyirdim. Uşaq vaxtlarımda. Uşaqlıqda. Bəli. Orada bizim bir dostumuz var idi, yəni bizim İş yoldaşımız belə deyək, bunun qardaşı musiqiçi idi. Elə biz boşluq olanda, nə bilim, yığışırdıq, biri oxuyurdu, kim nə bacarırdı. Aha, yorğunluğunuzu çıxardınız, belə deyək, işdən sonraki. Mən də indi azdan çoxdan bacardığım qədər ifa edirdim. Bu dedi ki, bir gün mənə, gedək mənim qardaşım musiqiçidir, gedək sənin səsinə qulaq assın. Aha. Bəs mən də dedim, yox, mənlik deyil də, yəni çox utancaq idim. Elə indi də çox dəyişməmsə, utancılığın qalıb, çox çətin də. Bir alqışıyaq ürəkdən qardaşımızı xarş edirəm. Ürəklə ol, bəli. Heç nə, getdi onlar işlədiyi restorana. Aha. Orada mən o vaxt əzbərdən bir musiqi bilirdim. Yəni o musiqini ifa elədim. Nə idi o bildiyin musiqi?
Xatırlayırım onu Tural. Bəli. Nə idi? Sən alıb çox maraqlıdır mənim üçün. Bax qardaşım xatırladı və ifa etdi. Vallahi bizim çox şəxsən mənim çox dəyər verdiyim bir sənətçinin musiqisi idi. Tacir Şahmalıoğlunun. Aha. Repertuarından idi. Gözəl bir musiqi idi. O mahnını mən əzbər bilirdim. Yəni bir mahnı bilirdim. Getdim orada ifa elədim onu. Yanında mahnı xahiş edirəm. Yadımdadır əlbəttə ki. Bax rica edək də. Mikrofonu götür. Bir canlı canlı ondan bir balaca zümzüm elə. Biz də bilək ki, ilk olaraq bu mahnı ifa etdin və bəyənildin. Ondan sonra dedin ki, yox, məndə bu alınır. Müəllimə də soruşacağam vaxt tapan gün birinci hansını ifa eləmisiniz? Yeri gəlmişkən. Aha. Həzin bir musiqidir. Yəni onu da nəzərə çatdırım ki, həzin bir musiqidir. Olsun, nəfə gəlir. Sevdamızın İki yerə bölənsən İçin-için Ağlayan mən Gülənsən Sevdamızın İki yerə bölənsən İçin-için ağlayan mən, gülən sən Bu bəlalı eşki bizim deyəsən Bu bəlalı eşki bizim Əhsən, əladır. Danışacaq. Müəllim, sizdən də xahiş edəcəyim ki, o illərə gedək. İlk ifa etdiyiniz mahnı yadınızdadırmı? Hansı mahnıyla sevildiniz? Və sizə dedilər ki, artıq bu yolda rahat addımlaya bilərsiniz. Amma hal-hazırda bizdə reklamlardır. Reklamlardan sonra görün, bax, bu axsaqqal hansı sirləri açacaq? Eşidəcəksiniz. Reklamlar. Müğənni duyğulu, həzin mahnı ifa edərkən onu yaşamalıdırmı? Görəsən, hansı qonağımız ifa edərkən göz yaşlarına hakim ola bilmir? Onu kövrəldən, ağladan nədir? Fərqli düşüncələr, fərqli qonaqlar, amma onların bir ortaq nöqtəsi var. Musiqi, o musiqi ki, sərhəd tanımaz, insanın ruhunu dinləndirir və bu musiqini dinlərkən, oxuyarkən canlanan xatirələr barəsində ifaçılar birazdan hər axşamda danışacaq. Özləri nə var, hamısını deyəcəklər yavaş-yavaş. Come on.
şövrü vardır musiqidən zövq abad. Hər kimin ki şövqü vardır musiqidən zövq abad. Şövqüsüzlərə sanma aşinadır musiqi. Musiqi zövqün nə bilsin, zövqüsüz bir ruhlər. Musiqi zövqün nə bilsin, zövqüsüz bir ruhlər. Eşki bazarında göhərdən bahalmıyordur musiqi. Başan ruh artıran bir dil güşadır musiqi. Dinlə ta o gəlsin bahar gülzarı atsın lalələn yari. Gülşəni eşkə nəsimi can fədadır musiqi. Yaman ayaban ayaban ayaban. Hər kimin ki şövqü vardır musiqidən zövq alar. Hər kimin ki şövqü vardır musiqidən zövq alır. Şövqüsüzlərə sanma aşinadır yar musiqi. Musiqi qədrin nə bilsin, zövqüsüz bir ruhlər. Eşki bazarında göhərdən bahadır musiqi. Afərin, yüz afərin, ey musiqi mahirləri. Afərin, yüz afərin, ey musiqi mahirləri. Bəhbəh olsun sizlərə, sizdə binadır musiqi. Çal Azərbaycan havasını ay tarçın. Çal Azərbaycan havasını, şövqü versin məclisimizə. Xoş qəzəllərlə oxunsun, xoş nəvadır musiqi. Xəstəyi, eşkəm şəfayı, mənə yox dərdə əlac. Dərdi bir dərmanıma, yalnız şəfadır musiqi. Bu xalqda xalım yaxşıdır adamı. Bravo Mirməmməd Mircan.
Bravo, təşəkkürlərimizi bildiririk və eyni zamanda tarif açısı Ramin Rızayevə təşəkkürlərimizi bildiririk. Azərbaycan Dövlət Mədəniyyət və İncisən Universitetinin müəllimi və eyni zamanda da Azərbaycan Milli Konservatoriyasının professoru, kəmançıda ifaçımız Abbasqulu xan, xan deyirəm, Nəcəfzadə. Niyə xan dedim? Çünki xan kimi sənətiniz var. Bildiyimə görə, həqiqətən də, bildiyimə görə Amerikaya dəvət almışsınız bir müəllim kimi və mən həqiqətən də fəxr hiss edirəm ki, bir azərbaycanlı olaraq ki, siz Amerikaya dəvət etmişsiniz və tədris edəcəksiniz, səhv etməsin. Mən istəyirəm ki, bir mikrofonu sizə təqdim edəyəm. Bayaqdan bizim redaktorumuz sizin barədə məlumatlar verir mənə. Buyurun, rica edirəm. Çox sağ olun, mən də tamaşaçıları salamlayacağım. Deməli, ayın 16-sı inşallah gələn həftə Amerikanın Indiana Universitetinin dəvəti ilə orada ustad dərsi verəcəyəm. Bilirsiniz, bizdə yoxdur elə bir şeylər. Yəni, yay dərsləri deyilən bir onlarda, onların universitetlərində könüllü olaraq belə elanlar verilir və o sahənin mütəxəssisləri eləcə də tələbələr yığışırlar. Mənim həm bu bəli Azərbaycan musiqisi. Mən özümlə 10 dənə çalğı alətimizi aparacağam. Bilirsiniz, bu alətləri həm mən təcrübə bilirəm, həm də nəzəri cəhətdən bu alətləri bilirəm. Onlar haqqında məlumat verəcəyik. Maşallah. Elə ona görə xan adı sizə yaraşdı vallahi. Çünki alətlərin xanı sayılırsınız. Həqiqətən də maşallah olsun. Çünki bir alətdə ifa etmək, iki alətdə ifa etmək eşitmişdik, amma bir çox alətlərdə ifa etmək və üstəlik də bunları tədris etmək, bunlardan masterclass super. Fəxr edirik. Alqışı ürəkdən çox xahiş edirəm. Bəli, bravo. Azərbaycanın sərvətisiniz, həqiqətən də dəyərli sərvətisiniz hər biriniz və bir çox gənclərimiz, musiqi aləmində olan gənclərimiz və müğənni olaraq yəni, həyatını davam edən gənclərimiz mütləq sizin kimi ustadları özlərinə örnək bilməlidirlər. Çünki hər zaman bir söz söylənir ki, bir çox müəllimlərə biz birbaşa dərs alırıq, amma çox sayda da mənəvi müəllimlərimiz var və siz bir çox gənclərə mənəvi bir müəllimsiniz. Alqışlayırıq, ürəkdən, ürəkdən və əlbəttə ki, Mirməmməd Mircavadovun triosunda mütləq şəkildə belə sənətkarlar olmalıdır və siz oxuyarkən doğrudan da elə deyir ki, hər bir tələbədə ona dərs deyən müəllimin məqamlarını hiss etmək mümkündür. Hacı baba, hiss olundu. Axa müəllimin o oxu tərzi hiss olundu. Bəli, idealım olublar onlar. Doğrudan da, yəni həqiqətən də böyük sənətkarlarımız və doğrudan da o hiss olunur ifanızda, tərzinizdə hiss olunur. Və bayaq sual vermişdim. İstəyirəm o sualı sizə yönəldirim. Çünki çox il keçib, bilirəm o dövrünü. Amma ilk hansı ifa yadınızdadır? İlk hansı ifa ilə? Dağların başında gözəl ceyran yol eyləyər. Ürəyim başımda mənim peykan kol eyləyər. Ürəyim başımda mənim peykan kol eyləyər. Gəl dərə gülər dinlə bülbülər dinlə bülbülər ey nazlı. Bunu oxuyurdum əba. Bunu oxuyurdum bəli. Əla. Niçin ki, inanın. Hacı babanı o qədər çox istəyirdim. Nauzan billah, atam elə atam da, amma atam elə çox istəmirdim. O ki, bilsən bir şey var, ata dünyaya gətirir, böyüdür, boyu başaçı. Amma müəllim bir başqa alandır. Bəli, təhsil verir, yol göstərir. Çörək verir adamı. Həli, doğru, bravo. Və indi isə mən istəyirəm elə soruşam bizim Humayun bəydən soruşam ki, Azərbaycan xalq mahnıları, bəstəkar mahnıları ifa edirsən və bildiyimə görə Türk estradasına da müraciət edirsə, amma ən maraqlı tərəf odur ki, Rus estradasına da bir maraq var və bunu da deyirik, onu da bacarıram. Bu var da məlumat ver və çox şaxəli, çox istiqamətli bir müğənnidir və hər zaman da söyləyib ki, musiqidə sərhəd yoxdur, biz bu fikirlə razılaşırıq. Doğrudan da musiqidə həqiqətən də sərhəd yoxdur. Bax, bu var da məlumat ver ki, hansı Türk mahnılardır, hansı Rus mahnılardır. Ola bilsin, deyim ki, o Rus mahnılarından bəlkə bir bizim üçün ifa edəsəm. Hamıya maraqlı olar, inan. Yoxdur, Azər müəllim. Rus mahnısı yox. Düzdür, ifa edirəm. Biz, özünüz bilirsiniz də, toylarda ifa edirik. Aha. Yəni, əsas el şənliklərimizdir, bəli. Onlarda iştirak edirik, el şənliyində elimizin. Bəli, oxuyuruq, Rus mahnıları da oxuyuruq, Türk mahnıları da oxuyuruq, Fars mahnıları da oxuyuruq, Azəri mahnıları. İndi bacardığımız qədər də məktəb görməmişik, öz gücümüzə də nə var da? Mən həqiqətən də Fars mahnılarını sevirəm, yəni, xoşlayıram o ifaları. Var mı bəlkə bir Fars mahnılarına bir ifa edəsən? Nə olar?
Xahiş edirik. Xahiş edirik. Cəsarətli olaq. Hə. Do. دلم میخواد که روزی صد هزار بار بهت بگم دوست دارم عزیزم. دلم میخواد که عمر و زندگی ما به پایش خوب تو بریزم. دلم میخواد که روزی صد هزار بار بهت بگم دوست دارم عزیزم. دلم میخواد که عمر و زندگی ما به پای عشق خوب تو بریزم. به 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 حقیقتن ده چوک گوزل چوک گوزل اعلا حقیقتن حقیقتن. Və dedin el şənliklərini oxuyursan, bunu bildim. Amma inan ki, maraqdan içim partlayır, dağılır ki, rus ifadə eşitmək istəyərdim. Çox rica edirəm. Laver. Hə, qardaşım. Çişil üzər, azıq bu qaçışı. Ümürlə, amma düzlüyə yox, mənəsin bilimlə. Bu divar qoyuq çağırışı. Kavamak, ala, kavamak yavaş kavlim haye. Akmama can çıkak çıkan dolan alır. Vay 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 vay, içi bir pişti ben adına. Akmama can kodga kaya dola varım skaya. O da yukarı. Bəli, bildim. Toylarda olur, belə ifadə. Toylarda olur da, Azərbaycandan qonaqlar olur İranda, yəni. Ona görə ki, bilirəm indi sözləri qələt də olsa, əzizlərimiz bağışlarlar. Yəni, onlar boş qalmasın, zəkasları. Ona görə, əllər boş qayıtmasın geri. Ona görə də belə xırda para variantlarda istifadə. Olar, olar, əla. Yaxşı. Və musiqinə bağlı hansı təhsilin olub Parsabadda? 20 il az müddət deyil təbii ki, bu praktiki tərəfdən bu qəbul olunur. 20 il böyük bir təcrübədir. Amma belə musiqi təhsil olaraq kimdən başladın bu dərs almağa? Mən birinci el ustadımız Aşıq Adil, yəni Allah ruhun şad eləsin, Zəlimxan müəllimə bərabər gözəl ustaddır həqiqətən. Aşıq Adil, atanı burdan salamlayıram, dayını burdan salamlayıram. Həm də ki, mənim ustadım birinci olub sənətə gələndə. Əsas bu sənətə, məni yəni toyxanaya, onun böyründə getmişəm. İlk olaraq onunla bərabər bir yerdə getmişsiniz. Bəli, bəli. Yəni onun sayəsində mən boya gəlib bu yerə çatmışam. Yaxşı, nə yaxşı şeylər, xüsusiyyətim vardırsa, hamısı mənə ustaddan olur. Əslində bu normal bir şeydir. Yəni bugün artıq dünyada bir çox yerdə, praktikada bu var ki, insanlar bayaq müəllim dediyi kimi ustad dəstlər olur. İnsanlar var ki, universitetə getmir, amma hansısa bir ustadın yanına fərdi olaraq dərslərə gedir və ondan bəhrələnir, dərs alır və ondan sonra da artıq bu sənətdə başlayır yavaş-yavaş özünü göstərmək. Təbii ki, bu da qəbul olunan bir, belə deyək də, qəbul olunan bir ölçüdür, mümkündür. Hansısa bir ustadın yanına gedib dərs almaq mümkündür ki, bugün bir çox insanlar artıq buna yol atıb, hətta aktyor sənətində də belə insanlar var ki, universiteti bitirmək imkanı olmayıb, vaxt olmayıb, yaxud hansısa məqamlara görə oxumağa, belə deyək də, durum imkan verməyib, amma bugün gedir bir fərdi dərslər alaraq aktyor sənətlə məşğul olur, aktyor sənətinin sirlərini öyrənir. Biz söhbət edəcəyik və soruşacaqəm, siz hansı toylara daha çox olursunuz, siz hansı toylarda görmək mümkündür, haradan daha çox sizi dəvət edirlər, hansı toylarda görmək istəyirlər, mütləq bu barədə danışacaq, amma hal-hazırda istəyirəm ki, yenə də ATV Plus-dan danışam, ATV Plus pluslarla doludur, 40 manada CIMO 60 manada receiver əldə edirsiniz, sonra ayda cəmi cümlətən 10 manat ödəməklə 18-i HD olan 100 xarici və 12 yerli televiziyanı izləyə bilərsiniz. Üstəlik, www.youtube.com ATV Show saytına daxil olaraq baxa bilmədiyiniz və yenidən izləmək istədiyiniz ATV-nin bütün verilişlərini və seriallarını, filmlərini izləyə bilərsiniz. İndi isə təbii ki, təşəkkürlərimiz davam edir. MÜZİK
hələ qulağına çatmır harayam. Hələ qulağına çatmır harayam. Gülüm məni axtaracaqsan, gülüm məni axtaracaqsan. Görərsən viran olub könül sarayın, uçulub özlüyün axtaracaqsan, axtaracaqsan. Daşınıyam yanına düzüləcəyəm. Daşınıb yanına düzüləcəyəm. Yaşalım yaşanıb gözündən süzüləcəyəm. Sənə yanıq verib tez öləcəyəm. Məni zülüm zülüm axtaracaqsan, axtaracaqsan. Yarda axtarmasa məni yar kimi, itmər əməlinlə uçan şar kimi. Məni bir oğul kimi, sənətkar kimi, ay mənim öz muğanım, axtaracaqsan, axtaracaqsan. Əzim tək gərəyəm, ağızda xan tək gərək. Çox şəhərlərdə, rayonlarda yolmuşam, bizim muğanımızın Parsabaş şəhrindən tək gərək. Küsməy sevimli ceyran, dərdim çoxdur cəbimdən. Üzbürüm qaçmam əllən, mən sənsiz gözə bilmirəm. Üzbürüm qaçmam əllən, mən sənsiz gözə bilmirəm. Sənsiz yaşaya bilmirəm, sənsiz yaşaya bilmirəm. Sənsiz yaşaya bilmirəm, sənsiz yaşaya bilmirəm. Dilbərin dəstinə girdim, ala gözlərini gördüm, ala gözlərini gördüm. Küfr eylədi köhlə dərdim, oludur təzə bilmirəm. Küfr eylədi köhlə dərdim, oludur təzə bilmirəm. Sənsiz yaşaya bilmem, sənsiz yaşaya bilmem, sizsiz yaşaya bilmem. Gördüm, gördüm, gövreylədi ki.
köhlə dərdim Olubur təzə bilmirəm Ay görəylədi köhlə dərdim Olubur təzə bilmirəm Sənsiz yaşaya bilməm Sizsiz yaşaya bilməm Sənsiz yaşaya bilməm Əhsən, təşəkkürlərimizi bildiririk. Çox sağ ol, qardaşım. Əyləş, təşəkkürlərimizi bildiririk. Və telefon xəttə tamaşaçımız varsa biz alo deyək. Sonra sualı bulacaq İrandan gələn qardaşımıza. Alo! Alo, axşamınız xeyir, Azər müəllim. Axşamınız xeyir olsun. Kiminlə danışıram? Cəmilə xanımdır. Kim? Sizin daimi tamaşaçınız. Cəmilə xanım. Cəmilə xanım, necəsiniz? Çox sağ ol, siz necəsiniz? Allah razı olsun. Allah razı olsun deyirik. Qonaqları salamlayıram. Çox sağ olun, minnətdarıq. Ağsaqqalımızın çox gözəl oxuyur. Bəli, gözəl xanədən. Kralı salamlayıram. Çox sağ ol. Onda çox gözəl səsi var. Maşallah, İrandan maşallah. İrandan gələn qonağımızı salamlayıram. Xoş gəlib Bakıya. Xoş gəlib, səfa gətirib. Bəli. Bəli. Çox sağ olun xanım. Təşəkkürlərimizi bildirik diqqətinizə görə. Və sual belə idi ki, Bəxt Üzü filmində Alverçi Məsmə rolunu kim oynamışdı? Bəli, bizim gözəl aktrisamız rəhmətli Nuriyə Əhmədova. Bəli, Allah rəhmət eləsin Nuriyə Əhmədova. Tamamilə doğru cavab verdiniz. Və indi isə hədiyyə qazanmaq məqamıdır. Hardan başlayaq? Birdən, ikidən, üçdən yoxsa dörddən? Kömək eləyəsiz, əla olar. Kömək eləyim, deyəm mən. Gəlin, ya birdən başlayaq, ya ikidən, ya üçdən, ya da dörddən. Olsun bir. Bir, görürsünüz, bak, kömək belə olar. Yoxsa heç kim kömək eləmir, kömək eləmək istəmir. Birdən başlayaq. Buyurun, birinci xanı yaddımladım. Yaşıldım. Əla, yaxşı baxdım. Mən kömək etməli davam edirəm. Ya beş ola bilər, ya altı. Beş. Beş. Kömək belə olar, yoxsa... Beşinci xanaya atımlayıram. Buyurun, beş. Yaşıl. İndi istəyirəm, biraz daha dərindən kömək eləyim. Deməli, 9, bir də 10 var burada. İkisindən birində qırmızıdır. Bunu heç vaxt deməzdim, amma sizə deyirəm. Buyurun. Hansı olsun, 9 yoxsa 10? 10 olsun. 10 olsun. Diqqətlə 10-cu xanaya atımlayıram. Amma qırmızı olmasın da. Hə, bəlkə 9. Olsun 9. Yəni, mən bilmirəm, aha, harada qırmızı var. Mən sadəcə deyirəm, mən çox xahiş edirəm. 9-cu xanaya addımlayım. 9 yoxsa 10, son qərar. 10. 10. Eyb yox, olur, oyundur, deyindir. Həmşə udmaq olmur ki, bir dəfə udarsan, bir dəfə uduzarsan, olur belə məqamlar. Gələk 9-da qalandınız, ona qayıtmazdınız. Eyb yox, eyb yox, heyfsənməyin. Və mən, xanım, sizə, baxmayaraq ki, qırmızı çıxdı. Mən belə bir bilet təqdim edəcəyəm sizə. Gimnastika üzrə Dünya Kuboku keçiriləcək 22-si, 23-ü və 24-ü iyul Bakı şəhərində. Gedin və izləyin. ATV-dən gəlib apara bilərsiniz. Və indi isə üçüncü sual səsləndirmək istəyirəm və sual belədir. Bu, Bakı şəhərinin hansı qəsəbəsidir ki, o vaxt həmin ərazi karvan dayanacağı olub və burada dəvələr tez-tez bataqlığa düşüblər. Hətta qəsəbənin adı da oradan götürülüb. 497-46-25-ə zəng etməlisiniz və qayıdıran bizim qardaşımıza belə bir sual vermək istəyirdim. Bayaqdan məni maraqlandıran sual var idi. O da nə ilə bağlıdır? Adətən biz deyirik ki, kişilər gərək həmən kövrəlməsin. Və çox vaxt da belə bir söz var ki, türklər deyir ki, erkəklər ağlamaz. Belə bir məqamlar, belə sözlər var. Tural qardaşım, bax, həzin musiqi ifa edirsiniz sizdə. Və muğamda da o həzin notlar var, sizin də ifanızda həzinlik var. Ən çox sizi kövrəldən hansı məqamda olur? Hansı məqamda bir müğənni kimi oxuyursunuz, kövrəlmişsiniz, özünüzü saxlaya bilməmişsiniz, hətta gözləriniz belə yaşla dolub. Belə anlar olubmu? Tural qardaşım, buyur. Əslində, xeyr, elə anlar olmayıb.
Ancaq həzin musiqi deyəndə valla o işdən gələn bir şeydir. İnsanın içindən gəlir. İnsan var ki, daha çox ritmik musiqilərə yol verir. İnsan var, daha çox həzin musiqilərə yol verir. Oğlum, Tural yaşayıb, bax, oxuyub və ona yaxınlaşıb bir tamaşaçı deyib ki, oxuyarkən bizi də kövrətdiniz, amma özünüz də kövrətdiniz. Bəli, bəli, olub, elə hisslər olub. Ancaq yəni, bizi kövrətmisən, olub, elə şeylər aha olub. Bəs özü kövrəlib mi, Tural? Yəni, elə bir utanmaqdan keçib, olub hansısa bir mahnı, hansısa yox, bir ifadə, Tural yox həqiqətən özündən asılı olmayaq kövrəlib, olmayıb elə. Kövrəlib deyəndə, yəni, bilirsiniz necədir, bu mahnının... Nə isə yada salırsan, hansısa bir xatirə yada düşür, ilk məhəbbət yada düşə bilər, yəni belə anlar, açıqlayıram xırda-xırda, yavaşla. Olub bu anlar yaşamışıqmı, yəni, yada düşüb və içində bir köks ötürmüşük ki, bəli, o illər getdi, itirdim, və yaxud itirdi. Bəli, yox, itirdi desə kövrəlməzsən, itirdim deyəndə kövrəlir. Yox, elə keçmiş, yəni xatirələrimiz olmuyub, yəni bizim. Bəs yaxın bu keçmişdə. Valla. Və cavab verilmir, fırlanır o sualın ətrafında, amma dəqiq gələ bilmir o məsələyə. Deyirəm, siz bir axsaqqalsınız, siz dəqiq bilərsiniz bu şeyin cavabını. Bizi, yəni, kişiləri kövrəldən nə olur ən çox? İfada, ifa etmişsiniz, həqiqətən də kövrəlmişsiniz. Gözəl oxumaq, gözəl söz. Gözəl söz, kövrəldim sizi. Bəli. Şəxsən toyxanada, elşənliyində oxuyanda mənə deyiblər ki, ağa bir dənə Əlidən oxuyum, mən oxumuşam Əlidən, həm özüm ağlamışam, həm də görürəm ki, gözlərində yaş var cəmaatın. Yəni, olub kövrəldiniz anda. Bəli, o sevgidir də, istəkidir Əhl-i Beytə aid. Bəli, yəni ürəkdir də, bu ürək daş parçası deyil ki, bəlidir, bəsəncə. Fərq nədir, kişidə də bu ürək ya xanımdadır. Hətta Füzulunun qəzəllərini görsən ki, adam içi tərpənir, gözündən yaş axır. Nəsimin özündə, Əbdülqasım Nəbatidə, kimi Sərrafda, kimi deyik, gözəl-gözəl ədiblərimiz, şairlərimiz var. Hələ sözləri olaraq köyrəldir adamı da. Humayun qardaşımız, mən eşitdiyimə görə bərk kövrəldiyi bir an olub. Hətta göz yaşlarına sahib çıxa bilməyib, qarşısını ala bilməyib, göz yaşlarına qərq olub. Və indi də həmin o, mən danışıq həmin o kövrət notlara qayıdırmış kimi üzündə bir sima əmələ gəlib. Bu an olubmu, Humayun qardaşım, sənin dəhşətli bir şəkildə kövrəldib? Bəli, amma açıqlamaq istəmirəm. O bilir, mən anadan doğulandan ilə kövrət doğulmuşam. Aaa, yəni sən elə doğmuşdan bir yana kövrəksin. Həmən bir şey oldu, həmən hər bir insanın narahat görəndə və yaxud bir-birini incidəndə, yəni çox vaxt efirlərə baxmıram ki, kövrəlirəm həqiqətən. İncirəm, o mənim sentisatı çalanımın da Vüsal qardaşım. Mənimlə İrandadır, həməşə. Yəni... Şahididir hər şey. Bəli, hər şeyin şahididir o insan. Yəni bilir mən, yəni pisliyi görməyə və yaxud insanların bir-birinə zülmü, ya kiminsə haqqı tapdalanmağı görməyə həmişə kövrəlidir mənə. Həmişə dağlayıram. Ha, yəni kövrək insandan... İstər-istəməz, bəli. Bir canə qala bilmirsən. Çox, çox. Ən çox, yəni, Humayunun kövrəldən hansı məqamadır? Fərq etməz. Əgər kimsə kimisə incidirsə, kimsə çıxıb, yaxud nədənsə onun həyatında baş vermiş hadisələrdən danışır, çətinliklərdən danışır, yaxud anasızlıq, atasızlıqdan danışır. Bunlar kövrəldirmi həmən? Bəli, sözsüz ki. İndi hansı musiqi? Qardaşım, hansı musiqi ilə Humayunu kövrəldirsən sən? Sənə lazım olanda ki, yumuşalsın. Mən sənəcə bəyək Tural qardaşım oxudu, həqiqətən mənə kövrətdi. Həqiqətən həzinlik, gözəllik, yəni hər şey göz qabağındadır da. Azər müəllim. Nə qədər vaxtı doğma şəhərindən ayrılmışsan burada sən? 20 gündür buradayam, ürəyəm partlayır dayı. Pasaportla bağlı bir şey yoxdur, biz kövrəldik qardaşımızı. Yox, ağlaram, istəmirəm, ağlayam. Atam, anam da baxır, refil vasitəsində. Baxır, salamlıyıq buradan. Pasaport cəmatı, Ərdəbil, Tehran, Təbriz hamısı izləyir bizi bu saat. Bütün İranı, bütün orada Tehran, Təbriz, Ərdəbil, hər kəsi buradan salamlayırıq. Hər kəsə can sağlığı arz edirik və həlbəttə ki, yaradıcı insanın ürəyi yumuşaq olur, kövrək olur və hər zaman kövrək hisslər daha çox olur. Və artıq, bax, gözləri az qalıb ki, mən deyəcəm, Tural, oxu və ağlasın o. Bu, insan ağlayanda rahatlaşır. Həqiqətən də qəlbi rahatlaşır, həqiqətən də deyirlər ki, erkəklər ağlamaz,
Erkəklər ağlamaz yox, erkəkləri ağlatmazlar. Belə deyək, hörmətli xanımlar. Ağlatmayın erkəkləri, çünki erkəklər ağlamır, ağlayanda da dayana bilmir. İndi getdin, sən indi bütün xəyalınla şəhərdəsən. 20 gün böyük ayrılıqdır, eləmi? Bəli. Aha, Trump, buyur, Trump, buyur qardaşım. Mən istəyirəm, elə bizim qardaşımızın, düzdür, ağlatmaq istəmirəm. Yox, kömrək ürəyəm. Allah can sağlığı versin bütün insanlarımıza, bütün Abi. Dostlarımıza, qardaşlarımıza. İcazənizlə mən bir dənə həzin musiqi ifa eləmək istəyirdim. Ağlayacaq hava deyirəm. Buyur, buyur, Trump. Gözəl bir həzin musiqi səsləndirək. Bizim çox gözəl bəstəkarımız Emin Sabitoğlu'nun bəstəsidir, bəli. Bizim mərhum sənətkarımız Hüseyin Ağa Hadiyev repertuarındandır. Buyur, qardaş. Sirrini bilən mən olmuşam. Bəh! Get
etmişsin daima. Hesretin ne yüreğim algan olup neyleysen. Dermanım olsa da sende yönerim istemerem. Sende her derdime her derman olup ne. Baba biz insanız, insan ile insanlık edek. Demesinler bize ki insan olup neylemişsen. İnsan olup neylemişsen. Sirrini bilen ben olmuşam. Sirrini bilen ben olmuşam. Ben olmuşam. Olmuşam yalan ben olmuşam. Sirrini bilen ben olmuşam. Ben olmuşam. Gözəl, gözəl sənətkarımızı da yad etdik. Həqiqətən də unudulmaz bir isim, unudulmaz bir sənətkar, unudulmaz ifalarıyla və hər kəsin qəlblərindədir. Və hərdən deyirəm ki, bəli, çox təəssüflər olsun ki, bizim bir çox gənclərimiz o cür sənətkarları canlı şəkildə, yəni bu sənətdə olan insanlar görə bilmədilər, amma görün ki, nə qədər böyük sənətləri var, nə qədər böyük sənətkardırlar ki, onlar dünyasını dəyişmiş şəkildə də olsa, bugün bir çox gənclərə müəllimdirlər, dəstəkdirlər, öz ifaları. Çünki hər bir ifası elə bil ki, bir ustaddan dərs alırmış kimi dinləyərək bizim gözəl, görürsünüz, gənclərimiz ondan nümunə götürürlər və ifanı öyrənirlər. Alqışıram. Həqiqətən də. Təşəkkür edirəm. Mən Zakir qardaşım başda olmaqla bizim hər kəsi, bəli, o da bizim dəyərli müziklərimizdə doğrudan da. Və mən hər zaman deyirəm ki, hər bir qazanc, hər bir toy, hər bir düyün, bütün bunlar öz qaydasında, öz yerində qazanc olmalıdır. Amma mütləq şəkildə vacibdir ki, özündən əvvəl yaşayan ustadlardan, mənəvi müəllimlərdən də dərs alasan. Dəfələrlə, əgər ifaçı olmaq istəyirsənsə, yaxşı ifaçı olmaq istəyirsənsə, dəfələrlə səs yazmalarını qoyub dinləmək lazımdır. Onların oxuduğu mahnıları, hətta əgər sən öz ustadından hansısa bir muğamı dərs almışsansa, onu başqa xanəndələr necə oxuyublar, ona da qulaq asmaq lazımdır ki, sən o düzgün doğru yolu anlayasın. Bunu yəqin məndən yaxşı bilirsiniz. Üzr istəyirəm, Həcbaba müəllim, bir qəzəli var. Yaxşı bir beyt söz deyib oradakı. Dili biçarəmə təskinlik edənlər süzsüz. Gedib ustadilərim yoxdur nə yarım nə kəsim. Gözəl sözdür. Bax, bunu ağlamayasan, neyniyəsən. Amma toyxanada mən başqa bir söz deyim. Bir qələt elədim, onun sözündə bir söz. Mən kiməm Həcbabanın qabağında? Bəli. Bir söz işlətdim. Hanı Məmməd Bağır, hanı Həcbaba, hanı Seyyid, hanı Xan? Yoxdurlar da, Allah rəhmət eləsin. Gedib ustadilərim, yoxdur nə yarım nə kəsim. Gəldi söz yerini düşdü, amma bir çoxunun xoşuna gəldi ya. Mən düzələmədim də, kişinin sözünün qabağını söz qoydum. Yox, əsas odur ki, dediyin sözdən sonra əgər onun sözündə bir xələl gəlmirsə, Gəlmirsə vəslan, deməli elə bir qəbahətiniz yoxdur, qələt sözdə məncə ərəbcədən səhv deməkdir. Bəli, və Tural qardaşım, Tural Ağdamlı deyirlər, belə də tanıyırlar səni. Buna bir açılama istəyirəm, rica edirəm.
Valla, bəli, elə deyirlər. Çünki mən əslən Ağdam şəhərində doğulub, boya başa çatmışam, bəli. Gözəl Ağdamımız, bəli. Çox heyf, çox heyf. İnşallah Allahın izni ilə az qalıb. Qismət olar, bəli. Yenidən o torpaqlara qayıdarıq. Bəli, az qalıb, inşallah. Tural Ağdamlı deyirlər, bəli, çünki Turallar çoxdur. Hətta Tural Qarabağı da deyə bilərlər. Valla, nə bilim, musiqiçilər sözün açığı... Hərdən olur, mən başlayacağım. Soruşurlar ki, Tural, oxuyan Tural, soruşurlar hansı Tural deyə. Bəli, sözün açığı bu Ağdamlı, belə deyək də, ləqəbini mən özüm... Təxəllüs, bəli. Təxəllüsünü, bəli, özüm üçün yəni qoymamışam. Bunu musiqiçilər arasında, bizim gözəl dostlarımızın arasında, belə deyək, bir də gördüm ki, bəs mənə deyirlər Tural Ağdamlı, Tural Ağdamlı. Mən də belə baxdım. Ağdamda doğulasan, boya başa çatasan, bu sənətdə olasan və bu cür təxəllüsü qəbul etməmək mümkündür, həqiqətən də. Bəli. Onun üçün də elə belə Tural Ağdamlı kimi tanıdılar. Çox gözəl. Niyə də yox? Niyə də yox? Çünki hər birimiz öz ailəmizdən əvvəl doğulduğumuz yeri tərənnüm edirik. Bəli, bu doğrudan da belədir və niyə də yox, niyə də deyilməsin Tural Ağdamlı. Əgər mən o torpaqda böyümüşəmsə, o torpağın çörəyini yiyib böyümüşəmsə və oranın tərbiyəsini almışam və oranın musiqisi mənim qanımda varsa, niyə də deyilməsin. Alqışırıq, bunu yalnız alqışlamağa dəyər, həqiqətən də. Və telefon xəttə tamaşaçımız var, alo deyəm. Alo. Dedim, alo, axşamınız xeyir olsun. Axşamınız da xeyir, Azər bəy, necəsiz? Çox sağ olun, kiminlə danışırıq? Sudaybə xanımla danışırsınız. Qonaqlar da xoş gəlib, səfa gətiriblər. Çox sağ olun, Allah razı olsun bacım, təşəkkürlərimi bildirəm. Haradan zəng edirsiniz bizə? Bakı şəhərindən. Bakı şəhərindən. Havalar necədir Bakıda? Güya ki, mən haradayam. Gözəl, sərindir demək olar, Azər bəy. Yox, mən bu Yasamal ərazisində olduğum üçün burada hərdən külək olur. Bir də görsənir ki, o şəhərin mərkəzindən üst-üstə gəlmir. Ona görə havanı soruşdum. Və evdə abu hava necədir? Təkən demək olar, abu hava. Aha, köməyiniz yoxdur. Və salam. Köməyiniz yoxdur. Ey, bir uşaqlar da çətin ki, köməyə gəlsinlər. Adətən valideynlər uşağın köməyinə qaçırlar. Uşaqlar səhərdən deyirlər ki, vaxtım yoxdur, fikir ver. Maraqlı. Və sual belədir. Bu, Bakı şəhərinin hansı qəsəbəsidir ki, o vaxtlar dəvə karvanı oradan keçib, bir çox dəvələrdə o da batırlarmış, elə buradan da o ad əmələ gəlib. Lökbatan qəsəbəsi, Azər bəy. Bəli, Lökbatan qəsəbəsi tamamilə doğrudur. Lök sözü elə dəvə anlamına gəlir. Bəli, bəli. İndi görək, çalışaq ki, bu kanalların hansındasa biz batmayaq. İnşallah. Hansından başlayaq? 1, 2, 3, 4. Birlə, səhv etmirəmsə, ikini deyiblər, üçüncü xanadan başlayaq. Hə, nəsə bu axır vaxtlar üçün üzünə baxan yoxdur. Dördə də baxan yoxdur. Bu da rəqəmdir, neynəsin indi bu? Üç yoxsa dörd? Üçüncü xanada. Üçüncü xanam. Elə isə başladıq, buyurun. Üç, yaşıldı. Altı, yedi yoxsa səkiz? Azər bəy, tək olduğuma görə onlar qonaqlar da kömək etsin. Onlar, niyə olmur? Kimdir qonaqlarınız? Hə, bizim qonaqlarımız, hə. Bizim qonaq. Buyurun, məli, başlayın sizdən. Bir-bir kömək edirik, deyin. Ürəkli olun, mikrofona rica edirəm. Yeddinci xana deyir xanəndəmiz gözəl. Olsun, Azər bəy. Aha, yeddiyə adımladıq. Buyurun, yeddi, yaşıl. İndi isə İrandan gələn qonağımızı ağladan Tural qardaşımız nə deyir görək? Buyur, götürək. Kövrətdin qardaşımız özünə gələ bilmir bayaqdan. Bayaq, indi zəng edəcək, həmən buradan çıxana sonra ata-anaya, mütləq şəkildə. Bəyək 10-cu xanada qırmızı çıxdı, siz oradan 9-da keçə bilərsiniz. Yox, 9-da keçə bilmərik, bəli. 11 ya da 12, Tural, hansı olsun? 11 ya da 12, valla... Olsun 12. Olsun 12. Olsun, Azər bəy. Olsun, elə isə 12-yə addımladıq. Buyurun, 12. Yaşıldı. Buyur, qardaşım. Hər yerdə çətin iş var mənim üzərimə düşür də. Aha, çətindir hələ, çətin axırda olacaq, narahat olma. Hələ var, narahat olma. Mən 13 rəqəmini çox istəyirəm. 13 rəqəmi uzaqdır, onu addımlaya bilmərik. Addımlaya bilmək. 15 ya 16, ikisindən biri olsun. 15 deyirsiniz, 15 olsun da. Amma inciməyən mənlə, xanım. Hə, bax, çünki biz çox kövrə insanıq. İncisəz, daha bir Azərbaycana gəlməyəcək, bax. Küsəcək, gedəcək, oturacaq orada. 15 yoxsa 16? Olsun. 15? Olsun, 15 addımlayırıq. Olsun,
hazırdır. 15. İnşallah. Ağlamaq yoxdur ya. Bax ağlamaq. 15 yaşı. İndi burada bizim dəyərli musiqiçilərimiz dayanıblar. Royal qardaşından soruşaq görə nə fikirləşir. 18, 19, 20 Royal. Mikrofona da eşitsinlər, bilsinlər ki, sən dedin də. 20. 20 deyir Royal qardaşım. Olsun hazır. Olsun, 20-ci xanaya addımladıq. Buyurun, 20. Bəli. Və nəhayət sonuncunu da imkan verin özünüz deyəsiniz. Azər bəy, məndə elə şans yoxdur, elə onu da qulaqlarımız desin qismət. Allahdan, indi nə olar olar. Qismət, yenə də qismət. Bəli, hamı elə qismət axtarır. Hamı qismətini axtarır. O, yaxşı bir şeir də var. Səhv etməsən, Nəbi Xəzirinin də deyil, hara getsəm, harada olsam, qismət gəlib tapar məni. Doğrudan da. Elə isə, gəlin, seçək, məncə, hənəsə bu 4 ilə bağlı rəqəmləri çox seçmirik. Bəlkə 24 deyək. Deyək, Azərbaycan. Deyək. Bəli. Addımladıq. 24. Və yaşıq. Özünə, vuraraq gözünə, dəhdəcəm sözünə. Təşəkkürlərimizi bildirik, mən sizi təbrik edirəm. Siz bu hədiyəni qazandınız. 2 gün ərzində gəlib apara bilərsiniz. Təşəkkürlər, zənginizə görə minnətdarıq. Bəli. Hal-hazırda istəyirəm dəyərli tamaşaçılarımıza deyəm ki, hər kəs bilir ki, hər axşamdan sonra mütləq izlədiyiniz 21 xəbərləri ATV-də qarşınızda olacaq və çox maraqlı xəbərlər var. Bunları sizə Lalə Azərtaş söyləyəcək. Deməli, ATV xəbərdə çox maraqlı bir məqamla toxunulub. Bir xanım 12 min dollarlıq qızıl alıb və il yarım sonra üstü açılıb ki, sən demə, bu qızıllar saxtaymış. Həqiqətən də böyük bir faciədir bu boyda məbləq və orucluq çıxdı, toylar başladı. Bilirsiniz ki, qızıllarla yanaşı gəlinlik geyimləri də dəbə düşür, təbii ki, bu məqamda yada düşür daha doğrusu. Və daha çox bu gəlinlik geyimləri Çindən gələn gəlinlik geyimləri olur. Amma hər zaman biz efir vasitəsində söylürük ki, bizim çox gözəl modellərimiz var, bu işi görə biləcək insanlar var. Nədən? Azərbaycanın özündə gəlinlik geyimləri tikilmir. Yəni, biz onu niyə Çindən gətirməliyik? Beləliklə, bütün digər xəbərləri də Lalə Azərtaş sizə saat 21-də efirdə olacaq, ATV xəbərdə söyləyəcək. Və sonda istəmirəm ki, kövrəldə özümüzü gedək. Çünki mən də çox kövrək insanam və hər bir insanın kövrələcəyi bir məqam da var. Amma istəyirəm sonda, qardaşım, Azər müəllim, mən xaç edərdim. Şən bir şey istəyirik. Oldu, rica edirəm mən. Birinci Nərman dayını mən salamlayıram. Həmişə efirdən izləyirik. Nərman dayı heç də bizim... İranda hamı tanıyır Nərman dayını, Əli dayını. Uzun ömür can sağlıq arzulayıram sizə. Çox gözəl. Çox sağ ol. Sağollaşırıq. Dən həftə görüşəcəyik və... Azər müəllim, bir dənə xaç edirəm. Rəf həmiyə 20 gündür burada, Rəf Musayevə efir vasitəsilə və Səmaya Aniya... Öz dərin təşəkkürünü bildirəm, bu 20 gün ərzindəki bizim əziyyətimiz səhətləri. Allah razı olsun, biz də hər bir kəsə təşəkkürləmizi bildiririk və buyurun rica edirəm, şanlı bir ifa olacaq, düet şəkilində oxuyacaqlar və Mirməmməd müəllim də ürəyi istəyən vaxtı gənclərə dəstək ola bilər. Səndən mənə bir ömürlük xatirə, məndən sənə qadaracaq. Səndən mənə bir ömürlük xatirə, məndən sənə nə qalacaq bilmirəm. Səfərində daş üstə daş bitirə, niyə uçdur qaracım bilmirəm. Səfərində daş üstə daş bitirə, niyə uçdur qaracım bilmirəm. Kim olacaq bilmirəm.
gülüşüne koşulmuşam, gülüşüne koşulmuşam, gülüşüne koşulmuşam, koşulmuşam. Ne bir kuş ne bir keder, ömrümü hoş olmuşam, ömür günü hoş olmuşam, ömür günü hoş olmuşam, hoş olmuşam. Çölümde minikler, dilimle meler söyler, ekmele bize gelmez ne dilende. Çölümde minikler, dilimle meler söyler, ekmele bize gelmez ne dilende. Ay güzelim bir varım, kadanalım senin. Boynuna sal bir varı, kadanalım seni. Gel oturak yüz yüze, kadanalım seni. Birazdan üç gül varı, kadanalım seni. Gel oturak yüz yüze, kadanalım seni. Birazdan üç gül varı, kadanalım seni. Vurulmuşam etrine, kadanalım seni. Gül düzerem çetrine, kadovuyalım seni. Kadanalım senin, dünen sana neyledim? Kadanalım senin, değdi senin hatrine. Bela başına dönüm senin, dünen sana neyledim? Başına dönüm senin, değdi senin hatrine. Kadoyalım senin. Güller ayaldı ya, elvan boyaldı ya, eşkimin adı.